Azer Enerji Açık Sehemler Cemiyeti ile İtalya'nın Ansaldo Enerji Şirketi arasında təchizat müqaviləsi imzalanıb. Sənəd əsasən İtalya şirketi Azərbaycan şirketinin Ağdam, Füzuli, Qubadlı və Kəlbəcərə tikəcəyi 110 kilovoltluq yarım stansiyalarını avadanlıqlarla təchiz edəcək. Müqaviləni Azer Enerji'nin prezidenti Babar Zayev və Ansaldo Enerji'nin rəhbəri Mariano Giuseppe imzalayıb. Görüşümüzün nəticəsi 5 bənddən ibarət olan bir protokolla nəticələndi. İcazə versəz, mən bunu bir daha yada salardım. Ansaldo Enerji şirkəti ilə Azer Enerji Səhmdar Cəmiyyətinin birgə işçi qrupunun yaradılması. Bakı şəhərində Ansaldo Enerji şirkətinin ofisinin açılması. İkinci, işğaldan azad olunan ərazilərdə yeni generasiya güclərinin yaradılması üçün kiçik su elektrik stansiyalarının yüksək gərginliyi yarım stansiyaların tikintisində və avadanlıqların təchizatında Ansaldo Enerji şirkətini əməkdaşlığı. Azərbaycan elektrik energetikasının tezliyin tənzimatı üçün 390 megavat gücündə BOT formatında planlaşdırılan istilik elektrik stansiyasının ikincisi layihəsinə baxış. Azer Enerji Səhmdar Cəmiyyətinin ötürmə sistem operatorunun liberal bazar modelinə idarə etməsinin təkmilləşdirilməsi üçün proqram təminatının və yeni texnologiyalarının tətbiqi, ötürücü sistem operatorunun aktivlərinin rəqəmsal idarə etmə modelinin yaradılması sayəsində birgə fəaliyyət. Və sonda 5-ci bizim bəndimiz Azer Enerji Açıq Səhmdar Cəmiyyətinin tədris mərkəzində Ansaldo Enerji şirkətinin istehsal etdiyi avadanlıqlardan ibarət trenajör sinifinin zalının yaradılması. İtalya şirkətinin rəhbəri Azərbaycanın işğaldan azad olunmuş ərazilərdə bərpa işlərinə sürətlə başlamasını xüsusilə vurğuladı. Bir neçə gün ərzində çox böyük sürətlə bu işləri görürük. Sadəcə bir həftə öncə biz sizlə görüşdük, sizin ofisinizlə, laboratoriya mərkəzinizlə tanış olduq və bir həftə keçib artıq biz əməkdaşlığımızın ilk addımı olan müqaviləni imzalayırıq. Və bu münasibətdə mənə imkan verir ki, mən hər iki şirkət arasında yaranmış münasibətlə fəxr edirəm. Təchizat qarşıdakı 3 ay ərzində həyata keçirilməlidir və qarşı tərəfə buna görə 5 milyon avro pul ödəniləcək. Yarım stansiyaların 6 ay ərzində tikilib istismara verilməsi nəzərdə tutulur. Bu anlaşmaların ilk addımı kimi qəbul oluna bilər və bu müqavilə çərçivəsində Azer Enerji ASC Ansaldo Enerji şirkəti ilə birgə bu stansiyaların yenidən qurulmasına məşğul olacaqlar. İtaliya şirkətinin iştirakı isə xüsusi seçimdir. Çünki İtaliya enerji təchizatının qurulması, təşkili, avadanlıqların istehsalı sayəsində dünyanın ən inkişaf etmiş ölkəsindən biridir. Bugün biz Qarabağda enerji təchizatımızı dünyanın ən inkişaf eləmiş ölkəsində qurmuş olduq. Qurmuş oluruq. Bax, bu sevindirici haldır. Bugün Qarabağın enerjisinin təbii enerjilə təmin etmək, gör nə qədər çaylar var. Baxın, su elektrik stansiyası da. Öyle kiçik su elektrik stansiyaları. Niyə deyirəm kiçik? Böyük torpağı su altına qoymasın. Kiçik su elektrik stansiyası qoyub orada enerji almaq. Kiçik onun su anbarından istifadə edib balıqçılığı yetirmək. Su varmadan təsərrüfat yemək məhsulunu almaq. Axı, bura tam gözəl bir təbiətin gözəl guşəsidir. Amma çox gücdə biz gücdə enerji ala bilərik. Külək, günəş, biokütlə, biogaz, kiçik su elektrik stansiyaları. Gör nə qədərdir bunlar. Bax, bunlardan istifadə eləmək. Məsələn, dünyanın da böyük simpatiyası olur elə yerə. Turist ora gedir, təmizdir havası. Tullantı yoxdur. Tullantı yoxdur. Tullantısız şəhər, tullantısız Qarabağ. Bax, belə bir yeni nəsli tərbiyə eləməliyik. Bax, belə bir yaşayış qurmalıyıq. Enerji həyat deməkdir. Qarabağda yeni həyat üçün enerji təkcə əhali üçün deyil. Enerji layihələri istihsalat, turizm üçün imkanlar yaradır. Enerji təhlükəsizliyini təmin edir.